enerji davasıdır. Gələcək 100 illik, 200 illik planlar da indidən xəritələr dəyişir. Amma görürsün, yenə də Amerika, yenə də Amerikanın beyni, yenə də Amerikalının beyni öz vətəndaşı üçün 150 il, 200 il bundan sonranı fikirləşir ki, cəhənnəm olsun müsəlman, bombanın altında qalmır, binanın altında qalmır, dənizin altında qalsın. Amma öz vətəndaşı fikirləşir. Amma adlarını sadaladığım dövlətlər vətəndaşlarına qarşı nə edirlər? Rüşvət, korrupsiya, nə bilim, maxinasiya. Baxın, mən təkrar edirəm. Məsələn, mən bundan əvvəlki verişdə də onu deyim, bir də sizin diqqətinizə çatdırıram ki, həmişə mən düşünürdüm ki, Amerikalı əsgər nə ölümü var, gəlir İraqda ölür, Əfqanistanda ölür, Suriyada ölür. Çox araşdırma apardım. Mən orada yaşayan Azərbaycanlılardan soruşdum. Axı, Amerika necə bir ölkədir? Mənim dostum, tələbə yoldaşım, bir yerdə oxumuşam 4 il. Getdi Amerikaya, deyir ki, mən Amerikaya gələndə, deyirlər ki, sən müsəlmansan, bu sənin məscidin, bu sənin Quranın, bu sənin kitabın. Get, namazı qıl, Quranı oxu. Bu sənin kitabxanan. Ayda sənə bu qədər 5 il 5000 pul verəcəm. 5 il sənə dil öyrədəcəm. Savad verəcəm, təhsil verəcəm, peşə verəcəm. 5 ildən sonra işləyəcəksən, 3 il 70% borcumu qaytar. 2 ildən sonra 80%, 5 ildən sonra Amerikanın borcunu ödəyirsən, istəyirsən aya 1 milyon qazan. Özündür, mənim deyil. Belə ölkədə və vətəndaş olaraq deyir ki, burada mənim səlahiyyətim, mənim azadlığım prezidentdən də azaddır. Mənim səlahiyyətim prezidentdən də üstündür. Mən də deyirəm ki, elə ona görə gedirlər, ölürlər də bu dövlətdən ötürü. Bizdə gedib dövlətin uğrunda şəhid olur, əlili olur, əliliyin əlindən alırlar. Azərbaycan, bax, indi görürsünüz, Azərbaycanda vəziyyət elə bir gərginləşib də sərhədlərimizdə. Ermənistanda Amerika qoşunların yerləşdirib. İranda vəziyyət pisdir. Rusiya sərhədlərində vəziyyət pisdir. İndi vətəndaşı sən sərhədlərdən gələn təhdidlərə qarşı vətəndaşı hazırlamalsan. Nə ilə hazırlayırsan? Hanı sənin ideologiyan? Dövlət baba. Hara baxırsan, iş sahibkar gilə eləyir. Nə bilim, restoran sahibi gilə eləyir. Ay qardaş, bir yoxlama olar, iki yoxlama olar. Ev tikən gilə eləyir. Ay qardaş, biri gələr, ikisi gedər, üçü gedər. Sənədləşdirmirlər, qanuniləşdirmirlər ki, get evini tik. Sərf eləmir. Bax, oradan icrada rüşvət alır, polis də alır, nə bilim, qaz işçisi də alır, işığın işçisi də alır. Rüşvət. Bilərəkdən bu toru yaradırlar. Vətəndaş gedir, müharibədə döyüşür, sağlamlığını itirir. Gəlir 10 il, 15 il əlilliyi alır. Gəlir əlilliyin kəsir. Sən bu vətəndaşı necə hazır yazarsan ki, sərhədlərimdən təhdid gəlir. Ermənistandan təhdid gəlir, İrandan təhdid gəlir, Rusiyadan təhdid gəlir. Sən müharibənin içindəsən. Bu vətəndaşı boğursuz. Bu vətəndaşı sən hazırlaya bilməzsən. Vətəndaşların küsüb sənin ideologiyandan, düşüb o sahibsiz, o tərbiyəsi olmayan hamıdan söhbət getmir. Aziz dostlar, bir qövüm var. O sahibsiz adamlar olar, sahibi olmalar, düşər. Ən təhlükəli sosial şəbəkələrdə onların beyinlərini oyurlar. Mən onları qınamıram. Dövlət sahib çıxmalıdır ona. Çağırmalıdır vətəndaşım, əziz insan. Sənsən bu dövlətin gələcəyi, nə problemin var? Deyir, falançasının qəbuluna düşə bilmirəm. Ay məmur, niyə incidirsən bu vətəndaşı? Bu vətəndaş canlı bir şey qeyri-qanun yüklənir. Təkrar edirəm. Məsələn, baxın, Bakı rayonlarında, indi baxırsan ki, bu da baxmışam, Suraxanıda ev tikənlərin qarşısı alındı, Şamaxıda qanunsuz ev tikənlərin qarşısı alındı. Niyə vətəndaş ev tikə bilməməlidir? Qanunləşdir də bunu. Gedib o, polisə, nə bilim, icra hakiminə,
3000, 4000, 5000, 7000, 10000 pul verincə qoy 5000-i göndərsin dövlətin büdcəsinə. Sabah devalvasiyada olanda biraz durdu. Amma bu rüşvət kimi gedir axı. Bu cibə gedir, dövlətin büdcəsinə getmir. Vətəndaşı belə hazırlamaq olmur. Sən sahibkara şərait yardım alsan ki, ay sahibkar, 20 nəfər işçi işlədirsənsə, bir il müddətində sən vergidən 50% azalsın. 50 nəfər işçi, xüsusən də qazi və şəhid ailələri işlə təmin edirsənsə, sənə dövlət güzəşt edir, bu güzəşt edir. Simvolik bir güzəştin olmalı ki, sahibkar həvəslənsin. Amma mən bundan əvvəl bar-bar bağırırdım ki, 120 nəfər iş yeri açılmalıdır, bir bələdiyyə sədri imkan vermir. Halbuki o məsələlər həll olunub, mən burada müraciət elədim. İqtisadi inkişaf, nə bilim, bütün nazirliklərə də o müraciət eləmədiyim yer qalmadı. Axırda Mikail Cabbarova müraciət elədim. Sağ olsunlar, bunlar da göndəriblər, nümayəndə. Bilirsiniz, əziz dostlar, bəzi məmurlarda öz fəaliyyət var.